Bugün Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Quba rayonuna səfər edərkən Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolunun tikintisi ilə tanış olublar. 50 megavatlıq yeni yaşma külək elektrik parkının açılışında iştirak ediblər. Sonra Quba rayonundan ardınca Xızı rayonuna gələn Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva burada bir sıra sosial və iqtisadi təyinatlı obyektlərin açılışında iştirak ediblər. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Quba rayonuna səfər çərçivəsində Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhəddə avtomobil yolunda tikinti işlərinin gedişi ilə tanış olublar. Məlumat verilib ki, sözü gedən yolun 45-ci kilometrliyindən, Tağıyev kəsəbəsindən başlayan 92 kilometr uzunluğunda olan 4 sulaqlı yolda beton örtüyün sökülərək qaldırılması və yol yatağının yenidən tikilməsi işləri görülür. Yeni inşa edilən yol 92 kilometrdən sonra Şabran rayonunun Gəndov kəndindən Rusiya sərhədinə dək uzanan 60 kilometrlik yola birləşəcək. Bununla da yeni avtomobil yolunun uzunluğu 152 kilometr təşkil edəcək. Ödənişli olacaq yeni avtomobil yolunun tikintisi nəqliyyat xidmətlərini daha da yaxşılaşdırmaqla yanaşı bölgədə turizm inkişafına əlavə təkan verəcək. Prezident İlham Əliyev və Birinci Xanım Xızı rayonunun Yeni Yaşma və Şurabat qəsəbələrinin ərazisindəki Yeni Yaşma Külək Elektrik Parkının açılışında da iştirak ediblər. Dövlət başçısına bildirildi ki, Külək Elektrik Parkında hazırda 20 külək turbini tam gücü ilə işləyir və elektrik enerjisinin istehsalı ay üzrə 9 milyon kilovat saata yaxındır. Ümumi ərazisi 540 hektar olan obyekt parkı Cənubi Qafqazın ən böyük külək elektrik parkıdır. Stansiyanın istismara verilməsi nəticəsində Azərbaycanda alternativ enerjinin ümumi istehsalda payı 0,7%-dən 1,8%-ə artacaq. Sonra Quba rayonuna gələn Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Ulu Öndər Heydər Əliyevin şəhər mərkəzində ucaldılmış abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyublar. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev abidənin ətrafında aparılan abadlıq işləri, ümumilikdə rayonda icra olunan layihələr barədə dövlət başçısına məlumat verib. Sonra Qubada 11 yaşayış məntəqəsini birləşdirən və uzunluğu 33 kilometr olan İdris Qışlaq, Qasım Qışlaq, Xaspolat, Zərqava, Aspərəsti, Çay Qışlaq avtomobil yolunun açılışı olub. Avtomobil yolunun tikintisi 11 yaşayış məntəqəsini birləşdirərək sərnişin və yük daşımalarını xeyli yaxşılaşdırmağa imkan verəcək. Yol müasir tələblər səviyyəsində inşa edilib. Bundan əlavə prezidentə uzunluğu 22 kilometr olan Quba-Xaçmaz yolunun yenidən qurulması və uzunluğu 46 kilometr olan Quba-Qonaqkənd yolunun layihəsi haqqında məlumat verilib. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Kənd Təsərrüfatı Nazirliyinin Qubadakı Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutunun əsaslı təmirdən sonra fəaliyyəti ilə tanış olublar. İnstitutda müasir abadanlıqlarla təhsil olunmuş torpaq, bitki və su analizi ilə məşğul olan laboratoriyalar yaradılıb. Prezidentə həmçinin keyfiyyətli məhsul istehsalı və innovativ fermerlərin formalaşmasına dəstək olan Ağıllı Bağ layihəsi barəsində də məlumat verilib. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Quba rayon mərkəzi xəstəxanasının açılışında iştirak ediblər. Prezidentə məlumat verilib ki, 230 çarpaylıq yeni xəstəxana binasının tikintisi ilə əlaqədar 2015-ci ildə başlayan inşaat işləri bu ilin sentyabrında başa çatdırılıb. Xəstəxana binasında müasir tibbi avadanlıqlar quraşdırılıb. Bu cür müasir tibb müəssisəsinin istifadəyə verilməsi yalnız Quba sakinlərinə deyil, eyni zamanda region əhalisinə hər tərəfli tibbi xidmət göstərməyə imkan verir. Prezident və Birinci Xanım 100 yerlik Günəş Körpələr Evi uşaq bağçasının açılışında da iştirak ediblər. Burada balacaların təlim-tərbiyəsi və onların ilkin biliklərə yiyələnmələri üçün hər cür şərait var. Otaqların hamısı zəruri avadanlıqlarla təchiz olunub. Bağçanın ərazisində uşaqların əylənməsi üçün meydança yaradılıb. Müxtəlif atraksiyon və idman qurğuları quraşdırılıb. Prezident və Birinci Xanım Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan Abad Faktori İstehsalat Kompleksinin açılışında iştirak ediblər. Kompleksdə bir dəfəyə 140 kilogram quru meyvə, istehsal gücü saatda 110 kilogram olan qənnadı məmulatı və 1200 bankı olan kompot, gündəlik 1000 litr süd və 600 kilogram ət məhsulları istehsal edən 5 sahə fəaliyyət göstərəcək. Paşa Holdingin dəstəyi ilə Abad Publik Hüquqi Şəxs tərəfindən həyata keçirilən Abad Kastroviliç layihəsi çərçivəsində isə Quba Abad Faktorinin önündə Food Truck Parkı yaradılıb. Hər iki kompleksdə ümumilikdə 90-100 nəfər vətəndaşın məşğulluğu təmin ediləcək. Dövlət başçısı və Birinci xanım Quba Eko Aqrar Məhdud Məsuliyyətli Cəmiyyətinin Kənd Təsərrüfatı Mallarının İstehsalı Zavodunun açılış mərasimində də iştirak ediblər. Dövlət başçısına Quba-Xaçmaz iqtisadi rayonunda yaradılan və fəaliyyəti genişləndirilən müəssisələr barədə məlumat verildi.
sonra dövlət başçısı zavodu işə saldı. Bildirildi ki, zavod sutkada 4 ton fındıq və 2 ton quru meyvə istehsalı gücünə malikdir. Müəssisədə meyvələrin qurudulması, fındığın qovrulması və qablaşdırılması, alma cipsi istehsalı xətləri quraşdırılıb. Meyvə quruları sənaye üsulu ilə istehsal olunduğu üçün dadına, əmtə görünüşünə və yüksək səviyyədə qablaşdırılmasına görə fərqlənir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Quba şəhərində salınan Gənclər Parkında yaradılan şəraitlə də tanış olublar. Bildirildi ki, parkın inşasına bu ilin fevralında başlanılıb. Burada yaşlı insanlar üçün isə idman zonası, gənclər və uşaqlar üçün güşələr yaradılıb. Bundan başqa Gənclər Parkında 300 kvadrat metr sahəsi olan 2 mərtəbəli restoran da fəaliyyət göstərəcək. Parkda söhbətgahlar quraşdırılıb, uşaqların vaxtlarını səmərəli keçirmələri üçün attraksiyonlar qoyulub, geniş yaşıllıq zonalar salınıb.